Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV Xəbərin növbəti buraxılışını təqdim edirik studiyada Mümtaz Xəlilzadət. Aprelin 8-də Prezident İlham Əliyev Macaristanda keçirilən Gülləş üzrə Avropa Çempionatında iştirak edən Azərbaycan millisinin üzvlərini qəbul edib. Salam əleyküm. Əlif. Bir neçə gün bundan əvvəl Budapeştdə keçirmiş Avropa Çempionatında güləşçilərimiz bir daha xalqımızı sevindirmişlər. Böyük qələbə ilə vətənə qayıtmışlar. 16 medal qazanmış idmançılar bir daha Azərbaycan idman şöhrətini yüksəklərə qaldırmışlar. Bu medalların birini qadın idmançımız qazandı, qalanları isə sərbəst güləş və Yunan-Roma güləşi üzrə komandamız və beləliklə həm sərbəst güləş, həm Yunan-Roma güləşi üzrə komandalarımız Avropada birinci oldular. Bu böyük qələbədir, böyük nailiyyətdir. Avropada birinci olmaq, istənilən idman növündə birinci olmaq böyük uğur hesab oluna bilər. Və əlbəttə ki, bir daha Azərbaycan güləşçilərimiz bizim güləşimizi təbliğ etmişlər, çünki güləş bizim ənənəvi idman növümüzdür. Güləşin çox böyük ənənələri vardır və bu ənənələr yaşayır. Bir müddət bundan əvvəl bu otaqda gənc güləşçilərlə görüş zamanı onlara bildirmişdim ki, onlar yarışa çıxanda unutmamalıdırlar ki, müzəffər ölkəni və qalib xalqı təmsil edirlər. Onları da mən Avropa gənclər arasındakı çempionatda birinci yerlə bağlı ürəkdən təbrik edərkən demişdim ki, onlar gələcəkdə də bizi sevindirməlidirlər. Böyüklər arasındakı yarışlarda çıxış edərkən bu uğurları təkrar etməlidirlər. Və həm gənclər, həm böyüklər arasında Avropada birinci yeri tutmaq bir də demək istəyirəm ki, böyük nailiyyətimizdir. Və onu göstərir ki, güləşdəki ənənələrimiz yaşayır. Və güclü gənc nəsil yetişir və böyüklər arasında biz öz gücümüzü hər dəfə təsdiqləyirik. Və həm ölkəmizin idman şöhrəti və bütövlükdə ölkəmizin nüfuzu əlbəttə ki, artır. Əminəm ki, böyüklər arasında keçirilmiş çempionatda bizim idmançılarımız da eyni fikirlə, eyni duyğu ilə yarışlara çıxırdılar və bu yüksək məsuliyyəti dərk edirlər. Çünki doğrudan da cəmi 44 gün ərzində böyük tarixi qələbə qazanmış xalqı təmsil etmək həm böyük qürurdur, həm də böyük məsuliyyətdir. Və idmanın inkişafı və idman nailiyyətləri təkcə ölkəmizi dünyada təbliğ etmir, gücümüzü göstərmir. Eyni zamanda cəmiyyətdə vətənpərvərlik hisslərini gücləndirir. Və məhz vətənpərvərlik, vətənə olan sədaqət, fədakarlıq bizi Qarabağın azad olunmasında apardığımız müharibədə irəliyə aparırdı. Gənc nəsil də mütləq vətənpərvərlik ruhunda tərbiyə almalıdır, milli ruhda tərbiyə almalıdır, milli dəyərlər əsasında tərbiyə almalıdır və Azərbaycan dövləti buna nail olmaq üçün bütün imkanlardan istifadə edir və vətənpərvərliyi daha da gücləndirən amillərdən biri əlbəttə ki, tarixi hərbi zəfərimizdir və eyni zamanda idman uğurlarımızdır. Və əminəm ki, Azərbaycan vətəndaşları həm idman sevərlər, həm də idmanla o qədər də maraqlanmayan vətəndaşlar həmişə idman arenalarında əldə edilmiş qələbələrin xəbəri gələndə sevinirlər. Hamımız sevinirik, çünki sevinirik ki, siz buna nail olmuşsunuz. Bu sizin həyatınızda çox əlamətdar hadisədir və unudulmaz hadisədir. Və bu titul Avropa çempionu yaxud da ki,
gümüş, bürünç mükafatçısı ebedi sizinle olacaktır. Hem de biz hamımız seviniriz. Çünkü genç nesil yetişir, gençler vatanı layıkıyla temsil edilirler. Her öz yerinde idmançı, hərbiçi, mütəxəssis, her bir Azerbaycan vatandaşı öz əməyiyle ülkemizi güçlendirir. Məhz buna göre bugün Azerbaycan dünyada sürətlə inkişaf edən ülke kimi tanınır ve dünyada nadir ülkelerdendir ki öz taleyini özü həll edir, müəyyən edir, öz siyasetini müstəqil şəkildə aparır ve ister döyüş meydanlarında, ister siyasi arenalarda qələbə kazanır. Güləş qeyd etdiyim kimi hər birimiz üçün çox əziz idman növüdür. Yəqin ki Azərbaycanda ən populyar, ən məşhur idman növüdür. Ona görə həm məşqçilər, həm idman federasiyasının nümayəndələri, gənclər idman nazirliyi bu amili nəzərə alaraq güləşə əlbəttə ki xüsusi diqqət verməlidirlər. Və əminəm ki, gələcək yarışlarda biz əlbəttə ki, birinci sıralarda olacağıq. Gələcək yarışlara gəldikdə isə 2 ildən sonra yay olimpiya oyunları keçiriləcək. Vaxt az qalıb və hesab edirəm ki, nəinki güləş, eyni zamanda bütün idman növlərində lisensiya qazanacaq idmançılar bu əsas yarışa indidən hazırlaşmalıdırlar. Düzgün təlim məşq toplanışları, yarışlar müəyyən edilməlidir. Əminəm ki, belə də olacaq və yay olimpiya oyunlarında da biz bir daha ölkəmizin gücünü, idman gücünü göstərəcəyik. Çünki olimpiya oyunları, yay olimpiya oyunları bütün idman yarışları arasında əlbəttə ki, xüsusi yer tutur, fərqlənir. Və hesab edirəm ki, bütövlükdə növbəti olimpiya oyunlarında Azərbaycan çox uğurla çıxış edə bilər. İndidən bir şey deyə bilmərəm, çünki hələ 2 il vaxt var, amma bütün səylərimiz bəs bu məqsədə çatmaq üçün gərək hesablansın. Və bir məsələ də var ki, artıq bu qələbələrə biz öyrəşirik və bu yüksək necə deyirlər, nəticələri saxlamaq çətin olacaq. İdmanda hər şey ola bilər, məğlubiyyət də, qələbə də. Ancaq əminəm ki, gələcək yarışlarda nəticələrə baxmayaraq əsas odur ki, idmançılarımız ölkəmizi ləyaqətlə təmsil etsinlər. Necə ki, bugünə qədər ləyaqətlə təmsil edirlər. Və Budapeştdə keçirilmiş çempionatın gedişatına da mən nəzər yetirirdim, baxırdım, görürdüm ki, ən çətin anlarda rəqib cığallıq edəndə, nəlayiq hərəkət edəndə bizim idmançılarımız öz gücü ilə qaydalar çərçivəsində rəqibin yerinə oturda bilmişlər. Və buna yani fikir verərkən yenə də 2-ci Qarabağ müharibəsindəki hadisələr yadıma düşdü o vaxtda. Mənfur düşmən döyüş meydanında məğlub olarkən, qaçarkən, 10 min fərari verərkən ən çirkin əməllərə əl atmışdır. Ən çirkin əməllərə, dinç insanlara qarşı terror əməllərinə əl atmışdır. Və bizim şəhərlərimiz, dinç şəhərlərimiz gecə vaxtı balistik raketlərlə atəşə tutuldu. 100-dən çox dinç insan, onların arasında uşaq, qadın, yaşlı insan bu namərd atəş nəticəsində həlak oldu. Amma mən o vaxt demişdim, hələ müharibə gedə-gedə demişdim ki, biz ermənilərin əməllərini heç vaxt təkrar etməyəcəyik. Biz düşmənə döyüş meydanında cavab verəcəyik. Elə cavab verəcəyik ki, onlar əbədi bu dərsi yadda saxlasınlar. Və bu keçirilmiş Avropa çempionatında da eyni xasiyyəti mən gördüm. Azərbaycan xalqına xas olan xasiyyəti, ədalət, eyni zamanda
mərhəmət, məğlub edilmiş tərəfə müəyyən dərəcədə mərhəmət hisslərinin göstərilməsi də xalqımıza xas olan xüsusiyyətlərdən biridir. Və əsas odur ki, məhz qaydalar çərçivəsində, ləyaqət prinsipi əsasında düşməni və ya idman rəqibini biz məğlub etməliyik. Bunu görərkən bir də mən gördüm ki, Azərbaycan xalqının gələcəyi bundan sonra da çox parlaq olacaq. Və bundan sonra da istənilən idman növündə, biz indi bunu, məsəl üçün, futbol yarışlarında da gördük. Bizim məşhur məşqçimiz Qurban Qurbanov çox ləyaqətli hərəkət etmişdir. Və gol sayıla biləcək vəziyyətdə demişdir ki, yox, bu bizə lazım deyil. Bizə saxta nailiyyət lazım deyil, qazanılmamış uğur lazım deyil. Nəyi qazanmışıqsa, öz əməyimizlə qazanmışıq. O cümlədən Qarabağ məsələsini də öz əməyimizlə, gücümüzlə, zəkamızla həll etmişik. Və idman yarışlarında, yəni fair play anlayışı unudulmamalıdır və Azərbaycan idmançıları bu prinsiplərə həmişə əməl etməlidirlər. Çünki bu, qələbədən də vacibdir. Çünki bilirsiniz, qələbə əlbəttə hər bir idmançı üçün çox önəmlidir, onun həyatında, necə deyərlər, böyük iz buraxır. Ancaq qələbədən daha vacib ləyaqətdir. Və biz müharibəni ləyaqətlə aparmışıq. Və bugün bütün dünya bir daha xalqımızın böyüklüyünü görür, hər şey göz qabağındadır. İdmanda da elə olmalıdır, elədir. Və bu halal qələbəni siz öz istedadınız, zəhmətiniz hesabına qazanmışsınız və eyni zamanda bir daha xalqımızın böyüklüyünü göstərmişsiniz. Həm qələbə münasibəti ilə, həm ləyaqətli davranış münasibəti ilə sizi təbrik edirəm və əlbəttə ki, sizdən biz hamımız, bütün Azərbaycan xalqı yeni qələbələr gözləyir. Sağ olun. Hörmətli Prezident, əvvəlcə bizi növbəti dəfə dəvət etdiyiniz və bizim yenidən görüşdüyünüz üçün sizə həm Azərbaycan Güləş Federasiyası, həm məşqçilər və idmançılar, həm də bütün Güləş ailəsi adından dərin təşəkkürümüzü bildiririk. Bildiyiniz kimi, Güləş üzrə milli komandalarımız son bir ayda 2 Avropa çempionatında ölkəmizi uğurla təmsil edib. Bolqarıstanda keçirilən 23 yaşlıdək güləşçilərin Avropa çempionatını, ardınca Macaristanda keçirilən böyüklərin Avropa çempionatında da yüksək nəticələr qazanmaq. Komandalarımız ümumilikdə 3 qızıl, 6 gümüş və 7 bürünc medal qazandı. Həm sərbəst, həm də Yunan-Roma güləşi üzrə milli komandalarımız komanda hesabında Avropa çempionu oldu. İki komandamızın eyni vaxtda Avropa çempionu olması güləş tariximizdə yeni rekorddur. 23 yaşa dək güləşçilərin Avropa çempionatından sonra bizi qəbul etməyiniz güləşçilərimiz üçün böyük stimul oldu. Bunu da nəticəsi olaraq böyüklərin Avropa çempionatında yüksək nəticə qazana bildik. Qarşıda bizi möhtəbər yarışlar gözləyir. Bu il İslam həmrəliyi oyunlarda, dünya çempionatında və dünya kubokunda ölkəmizi uğurla təmsil etmək üçün əlimizdən gələni edəcəyik. Möhtərəm Prezident, bizi qəbul edib, daimi bizə diqqət və qayğı göstərdiyiniz üçün sizə bütün Güləş ailəsi adından bir daha təşəkkürümüzü bildirir. Diqqətinizə görə. Sağ ol. Cənab Prezident, mən də öz adımdan, həm də Sərbəst Güləş Yığma Komandasının adından bizi qəbul etdiyinizə görə təşəkkür edirəm. Bildiyiniz kimi, Macaristanda keçirilən Avropa çempionatında sərbəst güləşçilərimiz uğurlu nəticə əldə etdilər. Ümumilikdə 7 medal qazandıq, bunlardan biri qızıl, 4-ü gümüş, 2-si isə bürünc medal oldu. Və biz komanda hesabında birinci olduq medal sayına görə. Sözsüz ki, bu nəticələrimiz, bu qələbələrimiz sizin idmana diqqət və qayğınızın nəticəsidir.
ki bugün güzel bir nəticələr kazandık. Eyni zamanda Güləş Federasiyasında mən diqqət qayğısını hər zaman biz hiss etmişik və biz belə diqqət qayğı nəticəsində çalışacağız ki, hər zaman gözəl nəticələr əldə edək və Cənab Prezident mənim əsas hədəflərimdən biri Parisdə keçirilən olimpiya oyunlarında iştirak etmək, qızıl medal qazanmaq. Siz bilirsiniz ki, mən artıq iki dəfə olimpiya oyunlarında medal qazanmışam, bir gümüş, bir bürünc. Artıq mənə gəlir ki, qızıl medal qazanmağın vaxtıdır. Və mən inanıram ki, Parisdə keçirilən olimpiya oyunlarında bizim gənc güləşçilərimiz və burada olan güləşçilərimiz yaxşı nəticələr qazanacaqlar inşallah və medallarımızın sayını daha da çoxalacaqlar. Sizə gələcək işlərinizə uğurlar arzulayıram. Allahdan sizə uzun ömür, can sağlığı diləyirəm. Çox sağ olun, təşəkkür edirəm. Sağ ol, sağ ol. Sağ ol Hacı. Eləş, mən hesab edirəm ki, sən artıq olimpiya oyunlarının qızıl medalını qazanmışsan, çünki sən 3 qat dünya çempionusan. Və dünya çempionatı da olimpiya oyunları ilə eyni səviyyəli olan yarışdır. Olimpiya oyunları da bəlkə də həyəcanlı bir yarışdır, çünki 4 ildən bir keçirilir və bütün dünya ictimaiyyətinin diqqəti oradadır. Amma təmsilçilik baxımından və rəqabət baxımından dünya çempionatları ondan geri qalmır. Ona görə sənin 3 qızıl medalın var dünya çempionu kimi. İndi təvəzzükar insan kimi bir medal taxmısan, amma sənin medalların nə qədər də bəlkə özün də sayını itirmiş. Yadındadır nə qədər medalın var sənin? İndi 3 dünya çempionu medalı, ondan sonra olimpiya, 3 dəfə Avropa üçün. Ona görə sən bütün medalları taxsan sənin sinəndə yer qalmaz. Biz hər bir idmançıdan qələbə gözləyirik, amma əsas odur ki, yarışda iştirak edəcəksən, mən bilirəm ki, sən son olimpiya oyunlarından biraz tərəddüd edirdin gələcək fəaliyyətinlə bağlı, amma yaxşı ki, qalmışsan idmanda, sən lazımsan həm idmana, həm gənclərə və doğrudan da gənclər üçün, gənc idmançılar üçün bir nümunəsən. Çünki 3 qat dünya çempionu olmaq doğrudan da tarixin aliyyətdir. Ona görə səni bir daha təbrik edirəm. Sağ olun. Möhtərəm Prezident, mən də sizi Yunan-Roma Güləş Milli Komandası adından bizim qazandığımız qələbələri yüksək qiymətləndirdiyiniz üçün öz minnətdarımızı bildiririk. Bildiyiniz kimi bu da peşdə keçirilən Avropa çempionatında yarışa qatılan 10 idmançımızdan 8-i medalla vətənə qayıtdı. Onlardan 2 qızıl medal, 1 gümüş və 5 bürünc medalla toplam 165 xal toplayaraq Yunan-Roma Güləş tarixində yeni bir rekorda imza attıq. İlk dəfə idi ki, Yunan-Roma Güləşi komanda hesabında Avropa çempionu oldu. Həqiqətən də bu yarış bizim üçün rekordlarla əlamətlər bir yarış oldu. Cənab Prezident, sizin idmana və idmançılara göstərilir diqqət və qayğı bizi həvəsləndirir, gələcək yarışlar daha da ruhlandırır. Bildiyiniz kimi, noyabrın 5-i 6-sı Bakıda Yunan-Roma Güləşi üzrə Dünya Kubogu keçiriləcək. Biz ilk dəfə 2015-ci ildə İran İslam Respublikası Tehran şəhərində Dünya Kubokunun sahibi olmuşduq. Artıq son qələbəmizdən 7 il keçir. Düşünürəm ki, inşallah biz idmançı əlimizdən gələn çalışıb 7 ildən sonra qazandığımız parlaq qələbəni Bakıda təkrarlayacaq və Kubokun Bakıda qalmasını əlimizdən gələn gücümüzə çalışacaq. Kubok Bakıda qalsın, Bakıdan qərara getməsin. Və bir daha bizi qəbul etdiyiniz üçün öz minnətdarlığımızı bildiririk. Diqqətinizə sağ olun. Sağ ol, çox sağ ol. Eldəniz də bizim görkəmli idmançılarımızdandır. 2 qat dünya çempionu, Avropa çempionu. Ona görə gələcəkdə də əminəm ki, bizi sevindirəcək. Buyurun. Высокую оценку моей работы и награждение меня медалью «Прогресс». В этой медали, Михаил Геннадьевич, также присутствует ваша часть души, которую вы отдаете все для спорта, для ребят, для всего, чтобы мы старались, пытались, выигрывали и страну прославляли. Спасибо вам. Доброго здоровья. Спасибо. Спасибо. Поздравляю с медалью. Вы ее заслужили своей работой и также с результатами, которые радуют всех нас и всем новых побед, новых успехов. Саула.
İsrail dövlətinin prezidenti İshak Herzog ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30 illik münasibəti ilə prezident İlham Əliyevə təbrik ünvanlayıb. Təbrikdə İsrail və Azərbaycan arasında yaxşı ikitərəfli münasibətlərdən siyasi, iqtisadi, mədəni və bir çox sahələrdə mövcud olan əməkdaşlıqdan məmnunluq ifadə olunub. Öz növbəsində prezident İlham Əliyev İsrail dövlətinin prezidenti İshak Herzog'u təbrik edərək bildirib ki, ötən 30 ildə siyasi, iqtisadi, hərbi texniki, səhiyyə, mədəni və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlıq yüksələn xətt üzrə inkişaf edib, dostluq əlaqələri daha da möhkəmlənib. Azərbaycanda əsrlərdən bəri mehribanlıq, əminamanlıq və harmoniya şəraitində yaşayan Yahudi icması həm İsraildə, həm də dünyanın digər ölkələrində məskunlaşan Yahudi əsilli həmvətənlərimiz dövlətlərarası münasibətlərimizin möhkəmlənməsinə öz töhfələrini verirlər, deyən Prezident İlham Əliyev vurğulayıb ki, birgə səylərlə ənənəvi dostluq və səmərəli əməkdaşlığı daha da dərinləşdirə bilərik. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahında Fransa Şirkətlər Hərəkatı, MEDEF International və Fransanın aparıcı şirkətlərinin nümayəndələri ilə görüş keçirilib. Bugün Prezident Administrasiyasının rəhbəri Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyev ölkəmizdə səfərdə olan Fransa Şirkətləri Hərəkatı, MEDEF International təşkilatının baş icraçı direktoru Philippe Gauthier və aparıcı fransız şirkətlərinin nümayəndələri ilə görüşüb. Görüşdə Azərbaycanla Fransa arasında səmərəli əməkdaşlığın formalaşdığı qeyd olunub. Fransanın aparıcı şirkətlərinin nümayəndələrinin Azərbaycana mütəmadi səfərlərinin iqtisadi əlaqələrin dərinləşməsinə marağın təzahürü kimi qiymətləndirilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin rəhbərliyi ilə işğaldan azad olunan ərazilərdə aparılan geniş miqyaslı tikinti abadlıq və yenidən qurma işlərinin fəal şəkildə davam etdirildiyi, çox qısa vaxt ərzində və daxili maliyyə imkanları hesabına əhəmiyyətli nəticələr əldə olunduğu vurğulanıb. Postmüharibə dövründə sürətli bərpa və yenidən qurma işlərinin tempinə və əhatəsinə görə Azərbaycanın dünyada qabacıl təcrübənin əsasını qoyduğu bildirilib. Görüşdə iştirak edən Airbus, Alstom, Suez, Thales, Aegis, Operator Cash Protection, Overner Group və Fransanın digər qabacıl şirkətlərinin nümayəndələri tərəfindən Azərbaycan və Fransa arasında iqtisadi əlaqələrin dərinləşməsi, yeni sahələr əhatə olunmaqla əməkdaşlığın genişlənməsinə maraq ifadə olunub. Azərbaycanın işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən bərpa və yenidən qurma layihələrində Fransanın işgüzar dairələrinin iştirak etmək niyyəti ifadə olunub. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə minnətdarıq. Sağ olun.